Sosial məkhbərimiz xəbər verir ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev mayın 20-də Çikaqoda Bosniya-Versa Qavinasının rəyəsat heyətinin sədri Bakir İzzətbeykovic ilə görüşüb. Görüşdə ölkələrimiz arasında əlaqələrin inkişafından məmnunluq ifadə olunub. İki tərəfli əməkdaşlığın müxtəlif sahələrdə yaxşı nəticələr verdiyi bildirilib və bu əlaqələrin daha da inkişaf etdirilməsinin vacibliyi vurğulanıb. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ilə bağlı fikir mübadiləsi aparılıb.